Bir daha sizi salamlayırıq dəyərli izləyicilər. Biz verilişimizin 3-cü saatında danışacağımız bir sıra mövzu var. Daha çox təhsil mövzusunda və dövlət qulluğuna gənclərin marağı hal-hazırda nə dərəcədədir? Kimlər daha çox dövlət qulluğuna maraq göstərirlər? Bu sayı azalıb yoxsa artıb və yaxud da ki, bu dəyişikliyin səbəbi nədən ibarətdir bu ətrafda? Geniş müzakirəmizi aparacağıq. Ondan öncə isə günün əsas xəbəri ilə bağlı da yeniləmələri istəyərdim diqqətinizə çatdırım. Bəli, Yeni Azərbaycan Partiyasının 7-ci qurultayı davam edir və Azərbaycan Prezidenti Yeni Azərbaycan Partiyasının sədri İlham Əliyev qurultayda video formatda çıxış edib və təbii ki, qurultayda ötən dövrün hesabatları dinləniləcək, eləcə də partiyanın rəhbər strukturları yenidən formalaşdırılacaq. Əlbəttə, saat 12-də bitəcək bu qurultay təxminən belə nəzərdə tutulub, 2 saat ərzində keçirilməsi planlaşdırılır və əsas məsələ partiyanın rəhbər strukturlarında hansı bir dəyişiklik ediləcək bu barədə yəqin ki, 12:00-dan sonra daha ətraflı məlumat əldə edəcəyik. Bəli, bu mövzularla bağlı biz ətraflı söhbətimizi aparacağıq və bir az əvvəl qeyd elədiyimiz kimi dövlət qulluğuna qəbulla bağlı danışacağıq. Bir sıra suallarımız var və bu suallarımızın cavabını biz qonağımızdan əldə etməyə çalışacağıq və bir daha qeyd edirik ki, bizim qonağımız UNEK-in dosenti Afaq xanım Hüseyn olacaq. Ən son məlumatları biz ondan əldə etməyə çalışacağıq. Və o bizə məlumat verəcək ki, əslində gənclərin marağı artıb, yoxsa azalıb. Çünki bəzi insanlar, bəzi ekspertlər deyirlər ki, dövlət qulluğuna gənclərin marağı azalıb. Amma görək, Afaq xanım necə düşünür? Xüsusilə də bilirik ki, 2020-ci il pandemiya ilə olduğu üçün yəqin ki, imtihanlar da az keçirildi. Deməli, müəyyən rəqəmlərdə də azalma müşahidə edilir. Bu barədə Afaq xanım bizə daha ətraflı məlumat verəcək. Afaq xanım, buyurun, zəhmət olmasa studiyamıza. Xoş gördük sizi. Təşəkkür edirəm. Salam əleyküm. Çox sağ olun dəvətə görə. İlkin olaraq gəlin danışaq bu dövlət qulluğuna maraqla bağlı. Gənclər arasında yaxud da digər yaş təbəqələri arasında dövlət qulluğuna maraq varmı? Bəzi mütəxəssislər hesab edirlər ki, gənclərin marağı biraz azalıb. Sizin fikirlərinizi öyrənmək maraqlı olardı. Əslində mən deməzdim maraq azalıb. Çünki pandemiya dövründə bu özünü xüsusilə təcəssüm etdirdi. Dövlət qulluğunda əmək haqqının sabit olması, iş yerinin sabit olması gənclərdə bu marağı get-gedə artırıb və onların bu marağının belə deyək də dairəsi genişlənməyə başladı. Onlar daha çox araşdırma apararaq dövlət qulluğunda hansı ixtisaslara uyğun olub-olmadıqlarına bağlı suallarla müraciət edirlər ki, məsələn, ora hazırlaşmaq üçün nə etmək lazımdır, hansı istiqamətdə hazırlaşmaq lazımdır ki, dövlət orqanlarının tələblərinə bugünkü gündə cavab verək, təkcə biliklər yetərlidirmi, yoxsa hər hansı bir səriştə və bacarıqlara da mı ehtiyac var, təhsil sistemində onları necə əldə eləyə bilərik, yəni maraq dairəsi bu istiqamətə get-gedə artır və bu dövlət qulluğuna olan marağın daha da artmasını təcəssüm etdirir. İkinci bir tərəfdən biz son dövrlər gənclərin arasında vətənpərvərlik ruhunun həddən ziyadə yuxarı olduğunu gördük. Onların dövlət idarə etməsində, dövlətin islahatlarında yaxından iştirakı ilə bağlı mütəmadi keçirilən belə deyək, görüşlər, tədbirlər onların bu marağını daha da artırdı və gənclərin siyasətində aparılan dəyişikliklər, ümumiyyətlə məşğulluq sahəsində olan gənclərə verən müəyyən güzəştlər, və dövlət qulluğunun özündə də onlara verilən güzəştlər, məsələn, stajın tələb olunması, iş stajının tələb olunmaması, onlar üçün imtahanların açıq və şəffaf formada aparılması, belə deyək də, bərabərlik hüququnun qorunması bu istiqamətdə belə deyək də, marağın artmasını və istəyin çoxalmasına təsir göstərir. Az öncə qeyd elədiniz ki, təhsil sistemində bunu necə, bu keyfiyyətləri, bu bacarıqları necə əldə edə bilərlər? Bununla bağlı sizə tez-tez suallar gəlir tələbələrdən. Ümumiyyətlə, bugün müzakirə mövzusu ola bilərmi ki, təhsil sistemində biz bu bacarıqları əldə edirik və belə deyim, universiteti bitirəndən sonra artıq dövlət qulluğuna imtahan verəcəyik və rahat şəkildə qəbul alacağıq. Çünki bilirik ki, bu indiki halda mümkün deyil. Dövlət qulluğuna imtihan verən şəxsləri də görürük. Aylarla hazırlaşırlar, repetitor yanına gedirlər və böyük-böyük kitablardan dərsləri mənimsəməyə çalışırlar. Deməli, məsələ nə yerdədir? İş burasındadır ki, dövlət qulluğuna müraciət edən namizədlərin hər birində müəyyən tələblər qoyulur. Bu tələblər bilik tələbləri ilə bağlıdır, peşə hazırlıqları ilə bağlıdır. Yəni, o biliyin əldə olunmasından başqa onun aprobasiyası, yəni tədbiq etmə bacarığının olmasıdır. Bu tədbiq etmə bacarığı ilə bağlı olaraq təhsil sistemində bugün əmək bazarından bir qədər uyğunsuzluq var. Və bu uyğunsuzluq nədən əmələ gəlir? İş burasındadır ki, bəzi şəxsi keyfiyyətlər var ki, qərar qəbul etmə,
təhlil apara bilmə, proqnoz verə bilmə, müəyyən çətin vəziyyətlərdə müstəqil olaraq özünü idarə edə bilmək və prosesi idarə etmək bacarıqları lazımdır ki, bunları təhsil sistemində mövcud olan dərs proqramı çərçivəsində tamamilə həyata keçirmək çətinlik törədir. Xüsusilə pandemiya dövründə biz belə deyək də, məsafədən təhsil prosesində bu bacarıqların nümayiş etdirilməsində belə problemlər yaşanır. Çünki o bacarıqları ən azından auditoriyada həyata keçirtmək üçün nümayiş etdirib, o bacarıqları təzdən təkrarlatmaq və onları belə deyək, namizədlərdə, hazırdakı məzunlarda aşılamaq lazımdır. Ona görə də tələbələrin çoxu, məsələn, dərs müddətində, təhsil aldığı müddətdə müəyyən ünsiyyətlə bağlı, natiqliklə bağlı kurslara gedirlər, müəyyən qərar verməklə bağlı, insanlarla komanda qurmaq, birgə işləmək və s. kimi məsələlər üzərində diqqəti cəmləyərək onları təhsil sisteminə tələb edirlər. Əlbəttə, bugünkü mənim təhsil prosesində olan müşahidələrim onu göstərir ki, komanda qurmaq bacarığıdır. Müəyyən qərarları vermək bacarığıdır. O sahədə təhsil sistemi tədbirlər görür. Amma bu tədbirlərin get-gedə genişləndirilməsi lazımdır. Çünki bəzi vərdişlərin halına keçməsi üçün o bacarıqların verilməsi azdır. Onların tədbiqi üçün mühit olmalıdır. Bu mühit üçün də bugün könüllülər sistemindən geniş tədbiq olunur ki, o vərdişləri hansı, daha doğrusu o bacarıqları hansıla ki alıblar, sonra da artıq onu vərdiş formasına keçirsinlər. Amma əfsuslar ki, bugün təhsil sistemində biz o bacarıqların aşılanması ilə paralel olaraq, təhsil sistemində yeni ixtisasların yaranması, köhnə ixtisasların ortadan çıxması tələbi də var. Yəni, əmək bazarı ilə bugün təhsil sisteminin arasında böyük olan uyğunsuzluqlardan biri məhz mövcud olan ixtisasların əmək bazarına tam adekvat olması ilə bağlıdır. Bu da nədən irəli gəlir? Məzunlar, daha doğrusu tələbələr, abituriyentlər dəbli olan ixtisasları üst tuturlar. Ora girəndə hansısa ixtisasda oxuyuram deyə bir özünə imic qazanmaq istəyirlər. Yekunlaşanda yüksək əmək haqqı istəyirlər. Artıq o ixtisasda işləməyib, başqa ixtisasda da çalışmağa belə hazır olurlar. Bugün əmək bazarında mövcud olan problemlərdən biri cəmiyyətlə əmək bazarının bir-birinin fikirlərinin üst-üstə düşməsidir. Təhsil sistemi, əlbəttə ki, tələb hara çoxdur, oraya, o yerlərə tələbə qəbul etməyə maraqlıdır. Amma əmək bazarında o yerləri qutaran tələbələr iş tapa bilməyəndə artıq onlarda o problem yaşanmağa başlayır. Bu da gəlir nəyə çıxardır? Müəyyən əlavə təhsilə, əlavə təlimlərə getməyə, əlavə xərclərin ödənilməsinə, yəni gəlir son nəticədə ailənin maliyyəsinə, tələbənin özünün maliyyəsinə və yaxud da ki, onu təhsilə yönləndirən, işə götürənin maliyyəsinə dirənir. Yəni, o əlavə xərclərin artmasına gətirir. Bu səbəbdən də bugün bizdə təhsil sistemində özünü inkişafla paralel olaraq, təhsil sisteminin özündə də müəyyən o bacarıqların aşılanması istiqamətində çalışılır, işlər keçirilsin. Məsələn, mən MBA proqramı çərçivəsində deyə bilərəm ki, bugün hazırda Azərbaycan Dövlət İqtisad Universitetinin MBA proqramı çərçivəsində keyslər əsasında, yəni müəyyən vəziyyətlərin idarə olunması əsasında interaktiv dərslərin təşkili həyata keçirilir. Bu dərslər tələbələrə qərar vermə bacarıqlarının aşılanmasında, onların müəyyən komanda qurub bir yerdə işləməsinə və bu istiqamətdə təhlil aparabilmək qabiliyyətlərinə aşılamağa köməklik göstərir. Afaq xanım, bugün hansı ali məktəblərin, hansı universitetlərin məzunları daha çox dövlət qulluğuna maraq göstərilir? Tendensiya hansı istiqamətdə? Tendensiya deməli, mən 2019 və 2020-ci illərin təhlillərini sizin diqqətinizə çatdırmaq istəyirəm. İş burasında da 2020-ci ildə ümumiyyətlə dövlət qulluğuna 4000-ə yaxın, 3988 namizət müraciət etdiyi halda 2020-ci ildə bu namizətlərin sayı 1551 olubdur. Və universitetlərin sayı da 2019-cu ildə 52 olub, 2020-ci ildə 46 olub. Bu nədən irəli gəlir? Birincisi, universitetlərin bəzilərinin digər universitetlərlə birləşməsindən səbəb olub. İkinci bir tərəfdən bu pandemiya dövründə namizədlərin arasında imtahanların təşkili ilə bağlı, müəyyən məhdudiyyətlərlə bağlı olaraq, belə deyək ki, inzibati xarakterli ölkə səviyyəsində gedən tədbirlərlə bağlı olaraq müəyyən ləngimələrdən irəli gəlir. Amma ümumi götürəndə 4000 nəfər namizədin testdən uğurla keçməsi bu kifayət qədər yüksək bir göstəricidir və universitetlər üçün. Dövlət universitetlərinin 19 dövlət universiteti hazırda bu prosesdə aktiv
aktiv iştirak edir məzunları. Onların arasında 3 universitet lideri artıq bir neçə ildir öz əlində qoruyub saxlayır. Bu Bakı Dövlət Universitetidir, Azərbaycan Dövlət İqtisad Universitetidir və səhv etmirəmsə Aqrar Universitetidir. Azərbaycan Dövlət Aqrar Universitetidir və belə deyək də Dillər Universiteti, Pedagoji Universitetidir, Dillər Universitetləridir. Yəni bunlar var. Əslində üçüncü yerdə artıq Pedagoji Universitet durur və bu da həmin sahələrə olan tələbdən irəli gəlir. Dövlət qulluğunda əksər vəzifələr iqtisadiyyat yönümlüdür. Amma buna baxmayaraq müxtəlif sahələr də var ki, onlar spesifik, özünə məxsus ixtisaslaşmanı tələb edir. Bu da Bakı Dövlət Universitetinin istiqamətindən gəlir. Regionşünaslıqdır, xarici dillərlə bağlı olan ixtisasları qutaran tələbələr bu xarici dillərə olan tələb və inteqrasiya prosesləri ilə bağlı olan tələbdən irəli gəldiyinə görə o tələbələrə imkanların geniş açılması o sahəyə axının gücləndirilməsi deməkdir. Yəni, bugünkü gündə bazarda özünə iş tapa bilməyən və yaxud da ki, öz maraqları çərçivəsində friksion olaraq bu sahəni seçən məzunlar avtomatik olaraq bu sahəyə üst tuturlar və burada da uğur qazanırlar. Siz daha çox Bakı üzrə danışdınız. Bakı üzrə. Regionlar üzrə də çox maraqlı bir tendensiya var. Gəncə Dövlət Universiteti liderliyi saxlayır. Sumqayıt Dövlət Universitetidir. Mingəçevir Dövlət Universitetidir. Daha sonra Lənkəran Dövlət Universitetidir. Naxçıvan Dövlət Universitetidir. Bunlar artıq ilk 5 universitetlərdir ki, Azərbaycanda kifayət qədər reytingdə birinci, belə deyək də, 20-liyə daxil olan belə deyək də, təhsil məsələləri çərçivəsində çıxış eləyirlər. Özəl məsələlərimiz də var, təhsil məsələlərimiz. Onlar heç də dövlət qulluğunda dövlət məsələlərinə geri qalmırlar. Məsələn, 2019-cu ildə Qafqaz Universiteti önəm kəsb edib, hazırda o Bakı Mühəndislər Universitetinin tərkibindədir. Ancaq bundan sonra Odlar Yurdudur, Azərbaycan Universitetidir, Bakı Biznes Universitetidir. Yəni, bax, bu universitetlər mütləq surətdə öz tələbələrini sırf dövlət qulluğuna hazırlıqda dəstək olur Qərb Universitetidir. Onların hətta bəzilərinin özünün universitetin tərkibində müxtəlif kurslar var ki, o tələbələrdə lazım olan tələblərə, şəxsi keyfiyyətlərlə, məsələn, dövlət idarəetməsində iştirak edən insanların şəxsi keyfiyyətləri də dəyişməlidir. Onlar daha çox humanist olmaqla yanaşı, qayğıkeş olmalıdırlar. Yəni, vətəndaşların problemlərini həll etməyə yönəlməklə dövlətin maraqlarını qoruyacaq qədər möhkəm olmalıdır. Afaq xanım, gəlin dövlət universitetlərinə bir müqayisəli təhlil aparaq. Əslində, bir az əvvəl təqdim olunan qrafikdən də görülür ki, burada mənə elə gəlir ki, bir haqsızlıq var. Çünki Bakı Dövlət Universiteti və İqtisad Universiteti burada liderdir. Amma Bakı Dövlət Universiteti ilə deyək ki, Dillər Universiteti arasında dövlət qulluğuna maraq 958-143. Nə qədər fərq var? Nə ilə bağlıdır bu fərq? Bu, mən sizə izah edeyim nə ilə bağlıdır. İş burasındadır ki, Azərbaycanda hər bir dövlət orqanının özünün məxsus ixtisas sahələri var. Məsələn, o ixtisas sahələri, tutaq ki, Energetika Nazirliyi başqa bir energetika sahəsi üzrə mütəxəssis istəyir, tutaq ki, Rabitə və Texnologiyalar Nazirliyi, tutaq ki, o sahədə mütəxəssis istəyir. Bu mütəxəssislərin əksəriyyəti Bakı dövlətdə formalaşır və yetişdirilir. Halbuki dövlət qulluğunda çalışmaq üçün daha çox mütəxəssisin hazırlanması idarəetmə baxımından Dövlət İdarəçilik Akademiyasının öhdəsinə düşür və onların da tələbə sayından nisbətinə baxanda heç də geri qalmırlar. Sadəcə olaraq tələbə sayı çox olan universitetlər var, tələbə sayı az olan universitetlər var və ixtisasları belə deyək də, çox olan universitetlər var, müəyyən ixtisas üzrə, məsələn, Dillər Universiteti müəyyən sırf dillər üzrə qruplaşaraq, İqtisad Universiteti iqtisadiyyat üzrə qruplaşaraq mütəxəssis hazırlayır. Halbuki Bakı Dövlət Universiteti burada fizika, kimya, biologiya və digər sahələrdə özündə ehtiva etməklə yanaşma doğrudur mu? Yanaşmanın doğru olmağı düzgündür. Əslində, tələbatdan doğurur. İkinci bir tərəfdən, mən sizə deyərdim ki, hətta o dar ixtisaslaşmada olan universitetlərin, tələbələrinin bu qədər yüksək reyting qazanması onların peşəkarlığının get-gedə artırılmasını ifadə edir. Yəni, təhsil sisteminin get-gedə peşəkarlaşmasını. Çünki biz xarici ölkələrdən daxil olanlarla, qəbul olanlarla dövlət qulluğuna, özümüzünkiləri, yerli universitetlərdən də sənət verənləri müqayisə eləyəndə burada da tendensiyanın çox fərqli və kəskin olduğunu görürük. Məsələn, 2019-cu ildə əgər 61 nəfər xarici dövlətdən cəmi bu daxil olanların içərisində 61 nəfər xaricdə qutarıb gəlmişdilərsə, onlar da
əksəriyyəti Rusiya və Türkiyə Cumhuriyyətinin belə deyək də, universitetlərini bitirmiş namizədlərdirsə, hazırda 2020-ci ildə bu 24 olub, amma ümumi tendensiyada yenə də bu pis deyil. Əslində reytinga baxanda 24% Bakı Dövlət Universitetinin öhdəsinə düşür. Bir az əvvəl siz dövlət quluna qəbulla təhsil sistemindəki bu uyğunsuzluqdan danışdınız. Bəli. Uyğunsuzluqdur. Uyğunsuzluq deyil, mən deməzdim. Uyğunsuzluq bilirsiniz də hansı zamanda yaranır. Əgər işə götürülən namizədlərin, tutaq ki, vəzifəyə uyğun olunduğu bilinirsə, amma dövlət orqanı onları götürmək istəmirsə. Bax, uyğunsuzluq o zaman yaranır, çünki qanunvericinin tələbləri burada pozulur. İş burasındadır ki, bir yerə bir neçə namizəd keçə bilir. Bu namizədlərin arasından seçim dövlət orqanına verilir və dövlət orqanı o namizədlərin içərisində həmin vəzifəni icra edəcək bir namizədin seçilərək təyin edilməsi istiqamətində işini qurur. Amma belə deyək ki, təhlil prosesində son 7-8 ilin təhlilində biz görürük ki, bununla bağlı çox böyük dönüş bir yaranmağa başlayıb hazırda. Amma hələ ki yolun başındayıq, çünki problemlər də çoxdur. Hələ yolun başındayıq və burada problem təkcə bir tərəfdən deyil, hər iki tərəfdə formalaşır. İş burasındadır ki, təkcə dövlət orqanı namizədlərə tələb irəli sürmür. Namizədlərin özləri də dövlət orqanına müəyyən tələblər sürür. Məsələn, öz şəxsi keyfiyyətlərlə dövlət orqanında olan inzibati idarə etmə sisteminin uyğunluğu məsələsi ortaya çıxır. Elə namizədlər var ki, iş yerinə təyin olunana qədər təcrübə yığmaq üçün dövlət orqanlarına müraciət edirlər. Və dövlət orqanları da belə namizədlərdən narazı qalırlar ki, müəyyən müddət gəlir orada təcrübəni öyrənir və sonra artıq özəl sektora daha yüksək əmək haqqıya keçirilir. Afaq xanım, deməli burada problem var ki, həmin o ixtisaslaşmış kadr artıq dövlət orqanında işləmək istəmir və sizin də söylədiyiniz kimi özəl sektora keçir, çünki maaş yüksəkdir. Əgər mən ixtisaslaşmış kadramsa, nə üçün, məsələn, 400 manata bütün gün ərzində çalışmalıyam həmin dövlət orqanda? Hansı tədbirlər görülməlidir ki, həmin tələbələr, həmin şəxslər stimullaşdırılsın və orada qalsınlar? Deməli, burada məsələ ondan ibarətdir ki, biz əgər istəklərə diqqət yetirsək, bu maddi həvəsləndirmə, qeyri-maddi həvəsləndirmə əsasında o istəkləri tənzimləmək mümkündür. Yəni, əgər mən özüm müsahibələr dövründə müşahidə etdiyim nədir? Gənclərin arasında elələri var ki, özəl sektorda işləyir, maliyyə vəziyyətini düzəldir, sonra dövlət idarə etməsinə gəlir və sual verəndə ki, nə səbəbdən bura gəlirsiniz? Deyir, mən dövlətin qəbul etdiyi qərarlarda iştirak etmək istəyirəm və dövlətim üçün xidmət etmək istəyirəm. Bu mənim artıq daxili motivasiyamdır. Bir də var xarici motivasiya. Xarici motivasiya artıq dövlət orqanları tərəfindən həyata keçirilməlidir və biz hazırda dövlət idarə etmə sistemində əmək haqqının dəyişdirilməsi bir qədər çətindir, çünki bu büdcə ilə bağlıdır, bu müəyyən qərarlarla bağlıdır və bu dövlət orqanının çox vaxt əlində olmur. Sadəcə olaraq dövlət orqanının rəhbəri bununla bağlı nə edə bilər? Ola bilər ki, həmin gənclərin müəyyən layihələrə cəlb edilməsi, onların müəyyən sahələrdə yaradıcılıqlarının istifadə edilməsi, yəni onların qeyri-maddi formada motivasiya olunması lazımdır. Bu gəncləri itirməmək üçün onların arasından istedadları seçib, o istedadların irəli çəkilməsi və təkmilləşdirilməsinə ehtiyac var. Dövlət orqanının qarşısında duran ümumi məsələlərdən biri istedadları təkcə tapıb gətirmək deyil, vəzifəyə təyin etmək deyil dövlət qulluğu sistemi. Onları yetişdirmək lazımdır. Bəzi insanlar özlərində mövcud olan istedadlardan ümumiyyətlə xəbərləri yoxdur. Məhz bugün qiymətləndirmə sistemində, dövlət xidməti fəaliyyətinin qiymətləndirmə sistemində, dövlət qulluğunda bir təkmilləşdirmə aparılır və orada yaradıcılıq və təşəbbüskarlıqla deyilən bir bölüm var ki, o bölümlə qiymətləndirmə aparıla bilir və o bölümdə daha çox göstəriciləri olan şəxslərə artıq onlar üçün müəyyən daha yüksək vəzifələrə çəkilmə, müəyyən maraqlandırıcı işləri cəlb etmə məsələsində Afaq hanım, elə istərdi ki, dövlət qulluğuna olan imtihanlarda uğur qazanan namizədlərlə, namizəd özəl universitet arasında bölgüsünə bir daha təqdim edir və qrafik təhlilini istəyərdik ki, biz göstərək. Odlay Yurdu Universiteti, Azərbaycan Universiteti, Bakı Biznes, Qərb Universiteti və Xəzər Universiteti. Bəli. Belə görünür ki, özəl universitetlərin dövlət qulluğuna maraq çox aşağıdır. Elə Bakı Dövlət Universitetində, deyək ki, ötən 2009-cu il üzrə təxminən 1000 nəfərə yaxındır isə, Xəzər Universitetində cəmi 20 nəfər. Baxmayaraq ki, Xəzər Universiteti eyni zamanda axı Azərbaycanın təhsil sistemində xüsusi rolu var. Deməli, özəl universitetləri bitirənlər bu sahəyə bir o qədər maraq göstərmirlər. Deməli, burada problem nə ilə bağlıdır? Özəl universitetlər ümumiyyətlə məzunların işlə təmini sistemində maraqlıdırlar. Nəyə görə? Çünki onların işlə təminat sistemi məzunlarında aşağı olsa, o universitetlərə, abituriyentlər arasında seçim az edilə bilər.
Yəni bu reytingi qorumaq üçün onlar daha çox əmək bazarında işe götürənlərlə həmin namizədlərin görüşlərini daha geniş və aktiv təşkil edirlər. Və bu səbəbdən artıq yuxarı kurslarda, belə deyək də, yuxarı kurs tələbələri arasında özəl universitetlər tərəfindən müəyyən təkliflərin daxil olması baş verir. Dövlət universitetlərində də bu var. Bu birincisi tələbə sayı ilə bağlıdır. İkincisi tələbələrin istəyi ilə bağlıdır. Üçüncüsü tələbələrin bəziləri artıq hazırda sahibkarlığın inkişafına ölkə üzrə dəstəyin çox olmasını görərək o istiqamətdə özünü sınamağa cəhd göstərir. Yəni artıq öz işini açıb özü lider olaraq formalaşmağa çalışır. Çünki burada bilirsiniz təhsil sisteminin özündə əgər biz qərar qəbul etməni, təşəbbüskarlığı, qətiyyətliliyi, cəsarəti, ünsiyyəti və s.ni formalaşdırırıqsa, artıq namizədlər özləri öz işini qurub özü bir söz deyə bilən bir cəmiyyətdə şəxsi çevirməyə çalışır və təhsili yüksək olan universitetlərdə, elə siz dediyiniz kimi Xəzər Universitetidir, digər universitetlərdə özəl bölmədə də Bakı Dövlətdir, İdarəçilik Akademiyasıdır, İqtisad Universitetidir. Bunların tələbələri bəzən daha yüksək əmək haqqına artıq yuxarı kursda olarkən təkliflər alırlar və onların təklifləri olduğuna görə onlar dövlət qulluğuna istiqamətlənmir, köklənmir, özəl sektora köklənirlər. Reyting baxımından gəldikdə tələbə sayını nəzərdən keçirtmək lazımdır. Bakı Dövlət Universiteti Azərbaycanda ən böyük universitetlərdən və tələbə sayı ən yüksək olan universitetlərdən biridir. Xəzər Universiteti isə bir o qədər də və yaxud da ki Bakı Biznes Universiteti bir o qədər tələbə göstəriciləri yüksək universitetlər deyil. Onların nisbətini götürəndə artıq bu reytingin o qədər də pis olmadığını görürük. Yəni o nisbəti baxmaq lazımdır. Nisbətdə söylədiyiniz məqamlara aydınlıq gəlir əslində, amma məsələ problem ondan ibarətdir ki, bugün tələbələr universiteti bitirdikdən sonra iş tapa bilmirlər. Çətinlik çəkirlər, uzun bir müddət lazımdır ki, iş tapsınlar, adaptasiya olsunlar. Amma az öncə də qeyd elədiniz ki, bəzi universitetlərdə artıq təhsil ala-ala onlara belə bir təkliflər gəlir. Biz özümüz də dövlət universitetlərini oxumuşuq və əslində belə təkliflər böyük ehtimalla gəlmir. Çünki universitetlərin belə bir anlaşması yoxdur şirkətlərlə və tələbələrə o şərait yaradılmır ki, siz universiteti bitirdikdən sonra ən azından, məsələn, bir il ərzində hansısa yerlərdə iş tapa bilərsiniz. Sadəcə sizin müəllimləriniz bəlkə sizə kömək eləyə bilər. Yəni, universitet səviyyəsində bu həll edilmir. Bütün tələbələr də bunu çox yaxşı bilirlər. Bəlkə hansısa istisna universitetlər var. Bu sistemi Azərbaycanda tətbiq etsək, necə effekt ala bilərikmi? Çünki bütün dünya universitetləri bu təcrübəni tətbiq edirlər və tələbə universiteti bitirdikdən sonra bilir ki, artıq hansısa bir işə gedəcək. Deməli, mən sizə bir sadəcə təcrübə ilə bağlı deyim. Hazırda xarici ölkələrin təcrübəsini təhlil edəndə burada bir neçə istiqamət var. Birincisi, inzibati qaydada təyinat məsələsi var. Bu əvvəllər bizim ölkələrdə olub, sonra artıq 90-cı illərdən sonra tətbiq olunmur. Amma bu sistemin tətbiq olunması üçün, misal üçün, nə tətbiq eləmək olur? Dövlət sifarişi ilə abituriyent dövlət təhsil müəssisəsinə daxil olur. Təhsil haqqını dövlət ödəyir və ona müəyyən təqaüd verir. Hazırda da bu istiqamətdə planlı yerlərin artırılması və təqaüdün alanların sayının artırılması istiqamətində ölkə prezidenti tərəfindən müəyyən göstərişlər verilib və onlar həyata keçirilir. Amma gəlir həmin dövlət xətti ilə təhsil alan tələbənin sonda iş yeri tapması gəlir bazarda problemlə çətinləşir. Və əgər işçinin, belə deyək, məzunun sosial imkanları, yəni tanışı, qohumu və yaxud da haradasa bir onu təqdim edəni yoxdursa, o əmək bazarında işə düzəlmək üzrə çətinliklərlə üzləşə bilir. Bunun qarşısını almaq üçün daha çox kariyera mərkəzləri fəaliyyət göstərməyə başlayıb hazırda universitetlərin tərkibində. Daha sonra ikinci bir tədbir kimi ortaya çıxır o istiqamətdə tələbələrin işə düzəlməsi üçün müəyyən tədbirlərin görülməsi lazımdır. Yəni, artıq dövlət orqanları, istər dövlət qulluğu xətti ilə, istər özəl sektorda işə götürənlər, yuxarı kurslarda yox, artıq birinci kursdan dövlət sifarişinə qəbul olmuş tələbələrlə görüşərək onların arasında hansı tələblərin olmasını diktə etməli, o istiqamətdə 4 il boyunca həmin tələbəni müşahidə etdirərək öz iş yerinə götürülməsi istiqamətində müəyyən dəstək ola bilər. Bu bir. İkinci bir istiqamət əvvəl istehsalat təcrübəsi var idi universitetlərdə. Amma bu formal xarakter daşıdığına görə o qədər də effekt vermirdi. Xaricdə bu necə təşkil olunur? Xaricdə əsasən bu istehsalat təcrübəsinə gedən tələbə orada bir neçə ay işləyəndən sonra həmin şirkətin müəssisənin rəhbəri onu işdə saxlamaqla bağlı qərar verir.
Və hazırda da bu istiqamətdə Azərbaycanda bir çox işlər həyata keçirilir ki, artıq dövlət orqanları rəhbərlərindən görüşlər təşkil olunur. O cümlədən istehsal təcrübələri orada təşkil olunur ki, həmin nazirliyin işi ilə bağlı olar bilsinlər. Amma burada qəbul prosesi test və müsahibə mərhələsini keçdiyinə görə birbaşa ora işə düzəlmək üçün dövlət qulluqçusu statusu almaq üçün müəyyən mərhələləri keçmək lazımdır. Bu istiqamətdə də əlbəttə tədris mərkəzləri, belə deyək, karyera mərkəzləri namizədləri məlumatlandırır. İstehsal təcrübəsi özəl sektorda baş verirsə, onlara müəyyən əmək haqqı ödənilməlidir. Hazırki dövrdə bu əmək haqqının ödənilməsinə səbəb kimi göstərərək işə götürənlər o istehsal təcrübəsini təşkil etməkdə müəyyən qədər maraqlı deyillər. Amma bir müddət keçəndən sonra artıq mütəxəssis tapmayanda ona getməyə maraqlı olurlar. Və əsas məqamlardan biri, diqqəti cəlb edən məqamlardan biri odur ki, bugün özəl sektorda, dövlət qulluğu da hamısı çox vaxt iş bacarıqları olan bir, işə məsuliyyətlə yanaşan bir işçi istəyirlər. İş bacarıqlarının olması müəyyən məktub yazıb bilmə bacarığıdır, müəyyən belə deyək də fikirlərini açıq və ifadə etmək bacarığıdır, başqaları ilə ünsiyyət qura bilib o komandanı formalaşdırıb işi təşkil etmək bacarığıdır. Belə bacarıqları olan adamlar təcrübə nəyə göstərir? Bir müddət idarə müəssisədə işləyəndən sonra artıq o müəssisədə qalmırlar. Ona görə istər dövlət orqanında, istər özəl sektorda hazırda sırf universitet utarmış tələbələri, məzunlara daha çox dəstək olmağa çalışırlar ki, onları özləri, öz orqanlarının tələblərinə uyğun olaraq formalaşdırsınlar. Yəni, bu şəxsi keyfiyyətləri həmin orqana uyğun olaraq rəndəliyi bir istədikləri formaya sala bilsinlər. Özlərində stereotipləri sındırmaq yox, o stereotipləri yaratmaq istiqamətində təmiz bir kağız alaraq o tələbələrdə hansı göstəricilərin olması istiqamətində aşılaya-aşılaya onları özləri üçün mütəxəssislərsin. Və belə bir hal var ki, dövlət qulluğuna bir dəfə daxil olan insana imtiyazlar verilir. Bu, pensiya ilə bağlıdır, bu, müəyyən qədər sabit əmək haqqı ilə bağlıdır, bu, dövlətdə irəli çəkilmə və kariyer imkanları ilə bağlıdır, hətta dövlət orqanında işdən çıxdıqda belə, öz istəyinin olmadıqda, ixtisarda olduqda belə ehtiyata düşmə, ehtiyatdan yenidən çağırılma, yenidən iştirak etmək üçün, məsələn, 5 illik sertifikatın bir dəfə verilməsi, imtihanın 5 il müddətində həmin sertifikatdan istifadə etmə imkanları, bu, hamısı güzəştlər sisteminə daxildir. Bu baxımdan mən belə düşünürəm ki, hazırda nə etməlidir dövlət orqanları? Onlar tələbələri yuxarı kursda yox, aşağı kursda seçərək, bunların arasında artıq məqsəd yönlü istiqamətlənmiş bir təhsil sistemində dəyişikliklərin edilməsi üçün öz sözünü deməlidir. Təhsil müəssisələri öz növbəsində nə etməlidir? Əmək bazarında mövcud olan ixtisasları və tələbləri öyrənəndən sonra təkcə Nazirlər Kabinetinin qərarı ilə, mən deyim ki, 2019-cu ildə 175 ixtisasdan 148 ixtisasa enmə baş verib. 70 ixtisas yeni daxil olub, daha doğrusu birləşdirilib, 46 ixtisas yeni daxil olub. Bunların dəyişdirilməsi təkcə Nazirlər Kabineti səviyyəsində deyil, fənlərin, ixtisasların dəyişdirilməsi təşəbbüs universitetlərdən getməlidir. Təşəkkür edirik, Əfan xanım, minnətdarıq sizə ətraflı məlumata görə və təbii ki, bugün əsas problemlərdən biri elə tələbələrin universiteti bitirdikdən sonra iş tapmasıdır, çətinlik çəkirlər. Yəqin ki, həm dövlət orqanları, həm də özəl sektor onlara xüsusi diqqət ayıracaq bundan sonra da, əgər bugünə kimi bu sahədə müəyyən boşluqlar olubsa. Minnətdarıq sizə, təşəkkürümüzü bildiririk. Çox sağ olun, Əfan xanım. Deməli, təkcə dövlət qurumların deyil, eyni zamanda universitetlərin də məsuliyyəti öhdəlikləri artmalıdır. Əmək bazarının tələblərinə uyğun kadr yetiştirmek lazımdır. Və xüsusilə də əməkdaşlıq məsələləri çox önəmlidir. Müəyyən iş yerləri ilə əməkdaşlıq quraraq universitetlər də elə bir şərait yarada bilərlər ki, gələcəkdə həmin tələbələr də işsiz qalmasın. Əks halda universiteti bitirən tələbələrimiz işsizlikdən və iş tapmağın çətinliyindən şikayətlənirlər. İstəyərdim ki, yeni məlumatları da tamaşaçılarımızın diqqətinə çatdıraq. Bir daha qeyd eləyək ki, Yeni Azərbaycan Partiyasının qurultayı davam eləyir və Azərbaycan Prezidenti Yeni Azərbaycan Partiyasının Sədri İlham Əliyev qurultayda video formatda çıxış eləyib və qurultayda ötən dövrün hesabatları dinləniləcək, eləcə də partiyanın rəhbər strukturları yenidən formalaşdırılacaq. Əsas məsələ ondan ibarətdir ki, artıq partiyanın rəhbər strukturları yenidən formalaşdırılacaq və bu barədə yəqin ki, saat 12:00-dan sonra daha ətraflı məlumat əldə edə biləcəksiniz, çünki hazırda qapalı şəkildə qurultay keçirilir və təxminən az sonra bu barədə mətbuata da geniş şəkildə məlumat veriləcək.
Və eyni zamanda bugün səhər biz səhərdən etibarən danışdığımız əsas mövzu İsrailli həkimlərin Azərbaycan qazilərinin müalicəsi ilə bağlı məsələyə toxunduq. Yeri gəlmişən prezidenti köməkçi Hikmət Acıyev bununla bağlı İsrailə təşəkkür edib və o belə bir bəyanatla çıxış edib. Yaralı hərbçilərə göstərilən tibbi yardıma görə İsrailin səhiyyə işçiləri komandasına və səfliyinə minnətdarıq. Bu, ölkələrimiz arasındakı dostluğun rəmzidir deyə Hikmət Acıyev Twitterdə yazıb. Elə hazırda sosial şəbəkədə bir məlumat da diqqətimi çəkdi Rasim, bununla bağlıdır. Araşdırmaçı jurnalist Elçin Aloğlu yazıb və yazıb ki, İsrail vətəndaşı olan xanım dünyasını dəyişmiş həyat yoldaşının göz buynuzcuqlarını vətən müharibəsinin qazisi gözünün birini itirmiş iqidə transplantasiya üçün hədiyə eləyib və İsrailin Səhiyyə Nazirliyi göz buynuzcuğunun ölkə sərhədindən çıxarılaraq Azərbaycana aparılmasına icazə vermişdi. Bakıda əməliyyat aparılıb və həmin göz buynuzcuğu uğurla köçürülüb bizim qazimizə. Əməliyyatı əlbəttə ki, İsrailli cərrahlar həyata keçiriblər. Artıq dünəndən etibarən, daha doğrusu 4 gündür ki, əməliyyatlar həyata keçirirlər İsrailli həkimlər və mən verilişimizin birinci hissəsində də vurğulamışdım. Qeyd ediblər ki, biz 4 gündə, bugün artıq 5-ci gündür ki, əməliyyat həyata keçirirlər. Bu 4-5 gündə İsraildə 6 ayda etdiyimiz əməliyyatdan daha çox əməliyyat həyata keçirmişik. Yəqin ki, elə prezidentin köməkçisi Hikmət Hacıyevin minnətdarlığının səbəbi də onların ürəklə bu əməliyyatlara girməsi və heç bir xidmət müqabilində heç bir, belə deyim, maliyyədə tələb etməmələridir. Elə səhiyyə sayəsində bir xəbərimiz var. Daha doğrusu, operativ qərargahın bir məlumatı yayılıb və orada qeyd olunub ki, artıq Azərbaycanda vaksinasiya olunanların sayı 363 mini keçib. Artıq bu qədər əhali peyvənd olunub və vaksinasiya ölkənin bütün rayonlarında uğurla davam etdirilir deyə operativ qərargahdan məlumat veriblər. Rəsim, maraqlı bir məlumat da var və Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov açıqlama verib və söylüb ki, vətən müharibəsində döyüşənlərin 80%-i idmanla məşğul olanlarıydı. Çox maraqlı xəbərdir və bir daha qeyd edək ki, bugün əsasən diqqətimiz daha çox Yeni Azərbaycan Partiyasının növbədən kənar 7-ci qurultayına yönəlib və rəhbər struktur heyətinin dəyişikliyi ilə bağlı müzakirələr gedir. Ən son xəbəri yəqin ki, biz biraz sonra xəbərlər və digər verilişlərimizdə sizə çatdırmağa çalışacağıq. Belə, bugünlük isə artıq bizə ayrılan zaman bitir və tamaşaçılarımızla sağollaşmalıyıq, baxmayaraq ki, iş həftəsinin sonuna gəldik, amma biz sabah da elə eyni saatda, eyni studiyada yenidən qarşınızda olacaq və həftənin son buraxılışını təqdim eləyəcəyik. Özünüzə yaxşı baxın, hələlik. Sabah, şənbə günü yenidən görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.